Ey dad, aman Allah, adamsızlıq əlindən. Fəryad, fəqan Allah, adamsızlıq əlindən. Yox dildə təvan Allah, adamsızlıq əlindən. Ölsə bir adamsız gözünü bağlayan olmaz. Yasında onun qarə geyib ağlayan olmaz. Allah, bu qəriblik nə yaman dərd o bəladır. Qürbət çəkənin hər nəfəsi ah o nəvadır. Hər ahı ürəkdən ki çıxır şölə fəzadır. Qürbətdə ölən göydə baxar kökəbə ağlar. Boşlar özünü dərdin o da Zeynəbə ağlar. Hər yerdə adamsızlara dilbəstədir Zeynəb. Qürbətdə ölən dəstiyə sərdəstədir Zeynəb. Dərd o qəm əlindən, özü də xəstədir Zeynəb. Çün Şamidə bir gündə adamsız özü qaldı. Can verdi vəli, kərb-i bəlada gözü qaldı. Deyir, can verəndə xanım Zeynəb, can verəndə deyir, xanımlar başı üstündə idilər. Can verənin əlləri yanında olar. Deyir, əllərini açdıq, gördük, qardaşının qanlı köynəyini elə basıb bağrına. Hüseyin, mən sənin əsirinəm ha. Hüseynim vay, Hüseynim vay. Ey bir kəfən Hüseynim vay. Axan alqan səhraya. Qalan gül cismi bir sayə. Vücudun sərbəsər oxdur. Susuzsan həm yaran çoxdur. Bu nədə bir kəsin yoxdur. Hani bəs Qasım o Əkbər? Səni yalqız qoyub ləşkər. Çəkim qoy nə şüvə şəhbər.